Qurban Bayramı ilə bağlı bazarlarda qiymətlər necə idi? Bu barədə Kanal 13 olaraq qısa bir monitorinq apardıq. Alıcılar qiymətlərin baha olmasından, satıcılarsa alıcıların az olmasından gileylənirlər. Həmin reportajı sizlərə təqdim edirik. Qiymətlər neçədir heyvanların? Bomba qiymətədir, bomba qiymətədir. Gəlsinlər, kim gəlir gəlsin, bomba qiymətdir, ləzzətdir. Yəni qiymətlər 110 manatdan tutmuş 200 manata qədər. Yəni kiloqramı neçəyə düşür qurbanlıqlara? Qurbanlıq düşür 12 manata. 12 manata. Bəs ötənlərə nisbətən bu illəri bahalaşma varmı? Aha, dəhşət. Dəhşət, dəhşət. Alıcılar necə sizə razıdırlar mı? Səbəblər sizin fikrinizə nədədir? Səbəblər yem zat bahadır o görə. Gəl bu yeganə qoy. Yem bahadır, yem baha verirlər o görə. Yeman da bahadır. Nə var mal? Arpan kilo 43 köpəyədir, yay var, 43 köpəyədir. Həm ilə nə heyvan saxlayır? 34 manat. Düzəmirəm? Bəli. Olsun. Qurbanlıqlar neçədir? Qurbanlıq 200 manatdan tutmuş 260 manatdır. Razıdır mı vətəndaşlar? Keçən ilə nisbətən heyvan qiymətlər biraz bahalaşıb. Alıcılıq qaydası da aşağı zəifçilikdir. Alıcılıq çox zəifçilikdir. Yəni bunları neçəyə alırsınız, misal üçün, bazar qiyməti? 200 manata, 210 manata, 100 hektarda, 190 manata. Hər qiymətə yəni? Aşağısı 100 hektar manata. Qurbanlıqlar 100 hektardan tutmuş. 200 manat, 210 manat, 220 aldı, 240, 30 aldı. Yəni bu heyvan baha, otla qədər, yemlə qədər, saxlamaqda ərazidə, torpaq, əkin, yəni yerləri çox az. Heyvan otmaq yerləri çox az. Nə qədər düşünürəm? Heyvan saxlamaq elə mən düşünürəm. Bayramınızı təbrik edir. Quzuların qiyməti neçədir qurbanlıqların? Quzuların qiyməti sabunlu, gözəl qiymətdir ki, xalqımızı nəzərə almalıdır ki, keçəndən nisbətən 1 manat, 1 manat 50 kilonda fərq eləyir. Yəni ki, biz elə burada quzularımız var ki, biz öz pulun çıxarmır. Biz ancaq xalqımızı nəzərə almaq şərti ilə bu İsmail qurbanıdır. Hər evdə İsmail qurban tikəsi. Qiyməti neçədir, müəllim? Qiyməti sən deyən çox deyilə baha deyil. 13 manat, 14 manat. Bəs ötənlərə nisbətin sizə bağlaşma var da yəni? Ötən illəri olub 10 manat, 11 manat, 12 manat. Demək olar ki, bu illəri 1 manat, 1 manat 50 kibri fərq edir. Qaldı ki, yenə deyirik, bayramdır, Allah mübarək elə. Salam Elçimər, vaxtınız xeyir olsun. Bayramınız mübarək. Sağ ol, sənə. Qiymətlər neçəyədir? Münasibdir mi sizcə? Münasib. Neçəyədir? Qiymətlər sizcə münasibdir mi? Normaldir. Bəs bahalaşma var mı sizcə? Yox, həmən qiymətlidir. Bayramınız mübarək olsun. Sağ olun, sizdən mübarək. Qurbanlıqlar neçəyədir? Münasibdir mi cibinizə? Yox. Alıcı kimi siz razısınız mı? Razıyıq, alıcınız da çünki razı olmayıq, ağrıcı. Səbəsən alma. Ötənlərə nisbətən bu il sizcə qiymətlər necədir? Münasibdir mi cibinizə? Şu qalxa, bu vergi işçi söz gəl ondan soruşsa, məndən niyə soruşsa? Allah bax, indi bu saat 24 manatlıq ət almışdım. Dördün çıxdı, iki dənə də qarın pay verdi üstündə. Kim çıxdı? Bu de bu satan, pariyel. Füzuli baba. Füzuli, canım ciyarım. Qiymətlər sizcə münasibdir. Mənə
mənə münasibdir. O andan 11 manata qoymal et aldım. Amma buradan 24 manat elədi ətim, 4-ün çıxdı, 2 dənə də qarın payı verdi üstündə. Yəni halal xoş elədi. Yəni halallıq elədi də qurban payı kimi və halal. Allah qurban sahibi bunun çörəyini versin, balalarında saxlasın. Ruzisin də bu, elimizi də əminamanlıq eləsin, sülf eləsin, o gün olsun torpaqlarımız qaysın. Qudiyyəndə bir yerdə çək. O gün şey. Salam əleyküm ağsaqqal. Qiymətlər necə, münasibdir mi? Qiymətlər indi düşəcək azadır, indi qalxıb da qiymətlər indi. Yəni siz də qurban qabağıqda qalxış. Neçədir qiymətləri? 14 manat deyil. Razısınız ümumiyyətlə qiymətlərini? Aynen, bəyənə bilir. Salam, salam. Qiymətlər neçədir sizə, münasibdir mi alıcı olaraq sizə? Qiymətlər fərqli fərqlikdə, 13 də var, 14 də var, hətta 12 də var. Yəni, qurban qabağı sizcə qiymətlər qalxıb, yoxsa əvvəldən bu cür idi? Qurban qabağı qalxıb. Salam əleyküm, hər vaxtınız xeyir. Qurbanı qalırsınız. Neçədir? 10 əmli. Qiymətlər sizcə münasibdir mi? Əvvəlki illərə nisbətən bu illəri bağlaşma var mı? Allah kömür neçədir? Razısınız? Razı. Bayramınız mübarək. Gəl aç. Salam əleyküm, hər vaxtınız xeyir. Allah qabul eləsin bütün müsəlmanların qurban bayramı. Mənim alıcılar necə, razıdırlar mı sizcə? İnşallah, elhamdülillah, əla. Qiymətlər neçədir? Qiymət 10 manat mal əti. Əvvəlki illərə nisbətən bu illəri, yəni bəli, bəli. Ucuzluq var mı? Bəli. Həyatda bir dəfə olan şeydir.